Ayı ili sayanmırsan, günü harda eyledin sən? İğneni saplayanmırsan, ay insafsız, ne eyledin sən? Canım ana, təhərsizəm, haqq evində səhərsizəm, gəlirəm hər səhər sizə, bəs boynuma əymədin sən. Şimşək düşdü göy tağına, xəzan indi gül bağına, xəyalımın qulağına gündə ağı söylədin sən. De, nə idi qəbahətin, burxuldu qəddi qamətin, boxçandakı qənimətin bağlı qaldı, dəymədin sən. Atlandırma at çapanda, qızıl nalı od qapanda, sevinci qoyub sapanda, öz bəxtini teylədin sən.